Keçmiş Müdafiə Naziri Rəhim Qaziyev isə həbsdən buraxıldı. Dekabrın 29-da Bakı Apellyasiya Məhkəməsi onun azad edilməsi barədə qərar çıxarıb. Əslində, keçmiş nazirə 10 sutka inzibati həbs cəzası verilmişdi və cəza müddəti yanvarın 5-də başa çatmalı idi. Apellyasiya Məhkəməsi isə onun cəzasını 100 manat cərimə ilə əvəz eləyib, həbsdə saxlandığı günlərdə nəzərə alaraq pul cəzasından da azad edilib. Rəhim Qaziyev dekabrın 25-də küçədə söyüş söymək ittihamı ilə saxlanmışdı. Amma özü ittihamın yalan olduğunu, küçədə getdiyi yerdə mülki geyimlilərin onu saxlayıb maşınla polis bölməsinə apardıqlarını deyir. Mənim üzümə ölüm hökmü oxunanda mən o sarsını keçirməmişdim. O səhərə kimi, 25-dən 26 səhərə kimi, 17-ci bölmədə mənə tərif deyən, biz səndən üzə oturmağa fəxr edirik. Deyən, o polis zabitləri gəldi üzümə durdular. İnan ki, ondan ürəyimdə başlayan ağrı hələ keçmir. Mən həmişə nəyidir? Dilimin zibilinə düşmüşəm də həmişə. Harada danışmışam da ondan sonra mənə başıma bax oyunca. Keçmiş nazir həbsinin səbəbini dilinin bəlası kimi izah etsə də, konkret nə dediyini bildirmir. Amma saxlanmazdan bir neçə gün əvvəl o, Kanal 13-ə müsahibəsində hakimiyyətin ünvanına sərt tənqidlər səsləndirmişdi. Rəhim Qaziyev 1992-93-cü illərdə Azərbaycanın müdafiə naziri olub, sonradan vətənə xəyanətdə günahlandırılaraq ölüm hökmünə layiq görülüb. Amma 2005-ci ildə Prezident İlham Əliyevin fərmanı ilə əfv olunub.